Nazir qeyd edib ki, gələcəkdə iqtisadi artımı daha da stimullaşdırmaq üçün bu cür investisiyaların həcmi artmalıdır. Albayrak'ın sözlərinə görə dünyanın neft-qaz ehtiyatlarının 60% Türkiyənin yerləşdiyi regionun payına düşür. O əlavə edib ki, Rusiya, Azərbaycan, İran, Nigeriya və Əlcəzairdən qaz ithalı ilə yanaşı üzən LNG gəmisi layihəsinin reallaşdırılması da davam edir. İsrail qazının Türkiyənin daxili bazarına, daha sonra isə Avropa bazarına nəqil olunması sahəsində işlərin davam etdiyini bildirən nazir qeyd edib ki, bu layihə qazan-qazan prinsipinə əsaslanacaq və regionun enerji əmniyyətinə ciddi tövhə verəcək. O əlavə edib ki, Bakı-Tbilisi-Ceyhan və Trans-Anadolu qaz boru xətti layihələri bölgəyə sülh və sabitlik gətirəcək.